sabah haberlerini Nissan Azerbaycan takdim eder. Bakıda keçirilməsi planlaşdırılan bir sıra beynəlxalq yarışlar təxirə salınıb. Martın 25-də start götürülməli olan karate üzrə Avropa çempionatı ləğv olunub. Milli gimnastik arenasında başlayan idman gimnastikası üzrə Dünya Kubokunun final mərhələləri təxirə salınıb. Aprelin 17-19 aralığında reallaşdırılması nəzərdə tutulan bədii gimnastik üzrə Yana Batırşinanın mükafatları uğrunda 7-ci açıq turnir də keçirilməyəcək. Buna səbəb ötən gün koronavirus infeksiyasının insanlar arasında yayılmasının karşısını almaq və əhalinin sağlamlığını qorumaq məqsədilə Gənclər və İdman Nazirliyinin tabeliyində olan Olimpiya İdman Komplekslərinin, həmçinin digər idman müəssisə və qurğuların fəaliyyətini müvəqqəti dayandırmasıdır. Bundan başqa, qarşıda təşkil olunması nəzərdə tutulan bir neçə yarışın da təxirə salınması gündəmdədir. Bilirsiniz ki, Grand Slam turniri Bakıda may ayında keçiriləcəkdir. Həmin o Grand Slam turnirinin də təxirə salınması müzakirə olunur və Formula 1 Grand Prix turniri artıq Bəhreyn də bilirsiniz ki, təxirə salındı və eyni zamanda iyun ayında keçirilməsinə baxmayaraq Formula 1 Azərbaycan Grand Prix-sinin də təxirə salınması məsələsi müzakirə olunur. Təxminən 4 ay sonra Yaponiyada yay Olimpiya oyunlarının təşkili planlaşdırılır. Azərbaycanla yanaşı dünyanın bir çox ölkələrində Olimpiyadaya lisensiya xarakterli yarışlar təxirə salınıb. Əgər Tokyo 2020-nin startına qədər bu yarışlar keçirilməsə, 4 illiyin ən mötəbər turnirinə lisensiyaların aqibəti necə olacaq? Məndə olan məlumata görə bu məqamda idmançıların bu vaxta qədər əldə elədikləri nəticələrə və reyting hallarına baxılacaq. Ki onların əldə elədikləri nəticələr və reyting halları təbii ki analiz olunacaq və əgər təbii ki münasib olarsa və tələblərə cavab verərsə idmançının olimpiyadada iştirakına icazə veriləcək. Yəni bu bugün müzakirə olunan bir mövzudur. Son qərarı federasiyalar və təbii ki Beynəlxalq Olimpiya Komitəsi verəcək. Xatırladaq ki iyulun 24-də start götürəcək. Tokyo 2020 avqustun 9-da başa çatacaq.